Hər vaxtınız xeyir, əziz izləyicilər. Yeni bir mənzilimiz satışa çıxdı. Bir otaqdan iki otağa düzəlmədir. 55 kvadrat ümumi sahəsi var, tam əşyalıdır. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzilin qonaq otağı, mətbəx qonaq otağının ön hissəsində yığılıb. Mətbəx mebeli tam yığılıb, aksesuarlar quraşdırılıb. Mətbəxin döşəmə hissəsi isti döşəmədir, qranit mərmərdən. Otaqların döşəməsi laminatdır. Qonaq otağında da tam mebellər yığılıb, kondisioner quraşdırılıb, hazır vəziyyətdədir. Bir dənə mənzildə çatışmayan texnikadır. Mənzilimizin giriş qapısı sağ tərəfində geniş dəhliz mebeli yığılıb. Dəhlizin döşəməsi də isti döşəmədir. Sanitar qovşaq bir yerdədir. Bütün aksesuarları yığılıb, hazır vəziyyətdədir. Mənzilimizin geniş olan yataq otağı, yataq dəsti də tam yığılıb, dizayna uyğun rənglər seçilib. Yataq otağının qarşısında açıq eyvanı var, kombi aparatı, qaz sayğacı quraşdırılıb. Gördüyünüz bu gözəl mənzil Xətai rayon Nəsrəddin Tusi küçəsində yerləşir. Premium binada. Həzi Aslanov metrosuna 10 dəqiqəlik məsafədədir. 15 mərtəbəli binanın 10-cu mərtəbəsindədir. 55 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlib, sənəd çıxarış ipotekaya da tam yararlıdır. Qiyməti 183 min manat. Kimə maraqlı olsa buyurub zəng edə bilər. Sağ olun, bizi izləmədə qalın.